Cavanşir Kürçani keçmiş Xəzərləri məğlub etdi. 664. Cavanşir Xəzərləri 662-də məğlub etmişdi. Bu yanlışdır. Cavanşir Xəzərlərdən vasallığı qəbul edərək onunla sülh bağladı. Bəli. Cavanşir Xəzər xaqanın qızı ilə evləndi. Bəli. Xəzərlər Albaniyadan vasal asıl qəbatı xeyl əksinə. Albaniya Xəzərlərdən vasıl olmuşdu. Vasal asıl olmuşdur. Demək ki, Xəzərlər Alman ögürlər Cavanşir dövründə 662-ci ildə bir yürüyüş eləmişlər. 662-ci ildə Kürçay çayında Cavanşir Xəzərləri məğlub etmişdi. Bir neçə il sonra 664-665-ci illər yazılır. Dəstəkdə 664 yazdı bunun dəstəyində. Xəzərlər yenidən Albaniyaya yürüş edir. Bu zaman Albaniyada demək ki, əhalinin Balqaradı, yəni əsir aparırlar, Balqaradını aparırlar, dağıdırlar və tez-tez baş verən bu görüşlərin qarşısını almaq üçün Cavanşir Xəzər Xaqanın niyyət diplomatiyasına girir və Xəzərlərdən vasalasını qəbul edir. 37. 19. əsrin 30-50-ci illərində Şimali Azərbaycanda əhalinin vəziyyətini ağırlaşdıran amillərə aiddir. Əkinə yararlı torpaqların yerli əhalidən alınmış gəlmə xristianlara verilməsi. Bəli, bu fakt vardır. Suvarma sistemi olan kərizlərin müharibələr zamanı dağılması. Bəli. Əhalinin böyük əksəriyyətinin şəhərdə yaşaması. Xeyr, əksinə, əhalinin böyük əksəriyyəti kəndlərdə yaşayırdı. Yarım köçəri maldarlıq məşğul olan əhalinin artması. Xeyr, Çar Rusiyası dövründə biz bilirik ki, yarım köçəri maldarlığı zərbədə idi. Çar mallarla məşğul olanları vəhşi mədəniyyətdən kənar adlandırırdı. Onları qaşın barzı aparırdı. Yəni, dörddəki variant yanlışdır. Bir, kəndlərdə məhsul çox hissəsinin vergi kimi alınması bəli, bu da var. Bir, iki, beş doğru cavabdır. Bu. 1715-ci ildə Avstriyanın Osmanlı dövlətinə qarşı müharibəyə başlamasının səbəbi. 1715-ci ildə, 1715-18-ci illərdə Avstriya ilə, bir de Venesiya ilə son dövrəti müharibə etmişdi. Müharibəyə əslində Venesiya başlamışdı. Venesiyanın məğlub olması Avstriyanı müharibəyə cəlb etməyə, Avstriyanı müharibəyə qoşulmağa məcbur edir. Fəaliyyətlərə baxaq, Macaristanın Osmanlı dövlətinin tərkibdə olması deyil, Osmanlı dövlətinin Rusiya ilə yaxınlaşması deyil, Osmanlı dövlətinin Venesiya üzərində qələbə qazanması. Doğru cavabımız budur. Osmanlı dövlətinin Karlovitsa müqavilələrinin şərtlərini əməl etməməsi, xeyir. Osmanlı dövlətinin Şimal müharibəsinə qoşulması, xeyir. Şimal müharibəsinə qoşulmuşdu. Xronoloji ardıcıllığa əməl edin. 39. Axsungilər dövlətinin süqut etməsi. Axsungilər dövləti 1227-ci ildə Xarəzmşah Cəlaləddinin Azərbaycana yürüş zamanı süqut etmişdi. 1227. Azərbaycanda Ali Monqol Xaqanlığının tərkibinin daxil edilməsi, Azərbaycan Ali Moğol Xaqanlığının tərkibinin daxil edilməsi bu 1239-da baş verib. Monqolların Dərbənd şəhəri tutması 1239-dur. Dərbənd şəhəri tutulur, sonra Azərbaycan Moğol Xaqanlığının tərkibinin daxil edilmiş olur. Hülakü xanı Bağdad tutması 1258, Qazax xanı Hülakü xanı hökmə gəlməsi 1295. Burada birinci bir 1, 3, 2, 1, 3, 2, 4, 5. Hazırlıq belədir. Osmanlı qanunnaməsində əks olunmuşdur cavab Osmanlı qanunnaməsində. Demək, dövlət məmurlarının vəzifələri bəli. Vergilərin say və yığılma vaxtı xeyir, yanlışdır. Torpaq mülkiyyətinin qaydaları var idi. Məhkəmənin səlahiyyətləri var idi. Dini zamanlarda devlet bu vəzifələr vardı. Oğlu təşkili yox idi. 2 ilə 6 ilə çıxacaq. 1, 3, 4, 5. 1, 3, 4, 5. Belə rivayət olmalıdır. Bəli. Bəli, bu qədər sualların izahı. Sağ olun.